Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi əziz qardaşlar. Bugün iyun ayının 23-ü 2025-ci il. Buyurun baxın, bax belə 3 baş cins düyələr satılır. Videoya sona qədər baxın. Mallardan tam məlumatınız olsun əziz qardaşlar. Hamısı boğaz düyələrdir. Gördüyünüz bax bu düyə ikinci qarına boğazlığı 9 ayın içindədir. Birinci balada mal sahibinin dediyinə görə 18 litr süd verib. İkinci balya 9 ay içindədir boğazlığı. Sakit quzu kimi maldır. Əziz qardaşlar, qiyməti 4000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Boğazlığı 9-cu ayın içindədir əziz qardaşlar. Gördüyünüz kimi mal da maşallah olsun super maldır. Yelinin açıb. Buyurun baxın. Videoya sona qədər baxın. Mallardan tam məlumatınız olsun əziz qardaşlar. Əziz qardaşlar, gördüyünüz bu düyədə mal sahibinin dediyinə görə ikinci qarına 6 aylıq boğazdır. Birinci qarında 17 litr süd verib, sakit quzu kimi maldır. Qiyməti 3200 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın. Üçüncü maldan da məlumatınız olsun. 6 aylıq boğazdır əziz qardaşlar. Mal sahibinin dediyinə görə. Kim də almaq istəyirsə getsin yerində boğazlığın yoxlasın alsın. Mal sahibi qeyd edir ki, ikinci balada inşallah südünü artıracaq. Birinci qarında 17 veribsə, ikinci qarında deyir südünü artıracaq. Əziz qardaşlar, gördüyünüz bu düyədə mal sahibinin dediyinə görə təmiz İvanovka cinsidir. Birinci qarına 7 ayın tamam eləyib boğazlığı 8 ayın içindədir. Sakit quzu kimi bir düyədir. Mal sahibinin dediyinə görə bu düyənin anası 25 litrə qədər süd verən maldır. Təmiz İvanovka cinsidir gördüyünüz kimi. Qiyməti 3000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə getsin malları yerində yoxlasın, boğazlığın alsın. Ünvan Cəlilabad rayonu. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa əziz qardaşlar. Mənə WhatsApp-da yazın. Yeni WhatsApp kanalı açmışam. Kim istəyirsə bütün satılan mallarda WhatsApp kanalında görə bilər. Orada video 30 gün qalır. Buyurun baxın. Kim almaq istəyirsə malları əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Mallar da göz qabağındadır. Almaq istəyənlər buyurub əlaqə saxlasın.